Sazımızın axarınla köklənmiş isə davam edirik. Dərələ yazdı Ustad Aşıq Mehdinin nəvəsi, Tərtərdən gəlmiş bir gənc aşığımız bir neçə həftə öncə mənə sazının səsini göndərdi. Barmaqlar məni çəkdi, apardı. Mənim könül körpüsü layihəm, proqramım istedadlı gənclərə kameramızın qırmızı işığını, könül körpümüzün yaşıl işığını həmişə yandırmışıq, yandırmaqdayıq. Gəlin, alqışlayaq bu özünə güvənən gəncimizi, sazı ilə buyursun, yanıq kərəmi ifa edir ruhi tərtərli.